Navranda 60-a yaxın istirahət mərkəzi fəaliyyət göstərir. Bu istirahət mərkəzlərinin əksəriyyətində də gecə saatlarında bu musiqi səsini duymaq mümkündür. Bu isə burada yaşayan sakinlərin və qonaqların bir çoxunun narahatçılığına səbəb olur. Hazırda mən operatorumla 1 metrlik məsafədə olsam da bir-birimizin dediklərini demək olar ki, başa düşə bilmirik. Yay mövsümündə hər gün axşam saat 9-dan səhər saatlarına qədər Nabranda diskotekaların səsini duymaq olar. Bir-birinə yaxın məsafədə yerləşən istirahət mərkəzlərinin çoxunda diskotekaların kənarları açıq olduğundan səs qəsəbənin hər yerində eşidilir. Bu isə xüsusilə yerli sakinlərin narazılığına səbəb olur. Ümumiyyətlə, yaxşıdır, istirahət pis deyil. Dəniz kənarıdır, gəlir hamısı, çimir, istirahət edir, gedirlər. Sonra ancaq bu istirahət edənlər yaxın səs eşidilir bu dəqə burada. Bu musiqinin səsi biraz yüksəkdir. Sakinlərlə yanaşı istirahətə gələn qonaqlar da bundan narahatdır. Hətta bəziləri bu səbəbdən istirahətini yarımçıq qoymalı olur. Şəxsi bir evdə dincəlirdik. No, bu diskotekanın səsinə görə maraqlandıqca doğrudan da bu niyə belə səs-küylü da bu vaxtı. Ona görə dediyi bir gedə baxa görə haradadır və nədir? O gəldi, gördü ki, doğrudan da bu səsi çox gürdür. Eho verir, nə verir bilmirəm. Ancaq bütün həyətlərdə, evlərdə pisat səsdən nə yatmaq olur, nə dincəlmək olur. Hər kəs diskoteka yaradıb. Yaratsınlar, yaxşıdır. Bunun da bir saati, bunun da bir vaxtı olmalıdır. Səhərdini çalırlar, səhərə kimi davam edir. Biz də gəlmişik dincəlməyə, görürsən ki, uşaq yata bilmir, dincələ bilmirik. Bunun üçün müəyyən məhdudiyyət olmalıdır, vaxt olmalıdır. Nədənsə burada heç bunlara nəzarət edən bir təşkilat mı deyim, orqan mı deyim, yoxdur. Bu səsküyə nəzarət edən qurum doğrudan da yoxdur. Məsələ ilə bağlı istirahət mərkəzlərinə münasibət aldığımızda isə cavab belə oldu. Bu obyektlər cəmi 2, ən yaxşı halda 3 ay fəaliyyət göstərir. Növbəti həftədən diskotekaların fəaliyyətini dayandıracağını nəzərə alsaq, gələn yay üçün indidən önləyici tədbirlər görülməsi zəruridir. Əks halda itirən ən çox Navran turizmi olacaq. Tehran Orucuoğlu, Məhərrəm Feyzullayev, Xaçmaz.